Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram, bizi izləyən Lənkəran Ağır Cinayətlər Məhkəməsində Şirvanda 6 il əvvəl qətl törətməkdə təqsirləndirilən Kavuz Kakavanın cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Bir yazı reportu istinadən xəbər verir ki, sonuncu prosesdə hökm okunub. Məhkəmənin hökmü ilə o 18 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Azərbaycan Baş Prokurorluğunun Belarus Baş Prokurorluğuna etdiyi sorğular təmin edilməklə Kakavan Kavuz Zəfəroğlu Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin xüsusi konvoyunun müşahidi ilə bu ilin may ayında ölkəmizə ekstradisiya edilib. Məlumata görə Şirvan Rayon Prokurorluğunun icraatında olan cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb edilən Kavuz Kakavanın ağır və ya xüsusilə ağır cinayətlər törətmək məqsədi ilə Azərbaycan vətəndaşlarından ibarət tərkibdə yaradılan cinayətkar birliyin tərkibində Azərbaycan vətəndaşları Naciyev Elvin Zamanəli və Sarıbalayev Zaur Vəfadar oğlunun qəsdən öldürülmələri cinayət əməlində iştirak etməsinə əsaslı şübhələr müəyyən edilib. Kakavan barəsində beynəlxalq axtarış elan edilmişdi. Qeyd edək ki, qətlə yetirilən Elcin Naciyev kriminal aləmdə Kritik Elvin adı ilə tanınır. Sarıbalayev isə kriminal aləmdə Masallı Mamed və Qoca ləqəbi ilə tanınan Etibar Məmmədovun yaxın adamı olub. Hadisə 2015-ci il noyabrın 5-də Şirvan şəhəri Heydər Əliyev prospekti ilə Talih Rəkbərov küçəsinin kəsişməsində yerləşən kafedə baş verib. Belə ki, 1983-cü il təvəllüdlü Elvin Naciyev və 1990-cı il təvəllüdlü Sarıbalayev tapancadan açılan atəşlə qətli yetirilib. Hadisədən sonra Şirvan şəhər sakinləri 1989-cu il təvəllüdlü Ağami Əli Rasimoğlu və 1985-ci il təvəllüdlü Salmanov Tural Baloğlan oğlu Hacıqabul rayon sakini Məhəmməd Heydarov Etibar Məmmədov saxlanılıb. Xatırladaq ki, qoca ilə qeylə tanınan Məmmədov 2017-ci il oktyabrın 23-də Bakı şəhərinə etap zamanı konvoy mühafizəsi altından qaçıb, daha sonra saxlanılan zaman polisə silahlı müqavimət göstərdiyi üçün zərərsizləşdirilib.